Salam əziz tamaşaçılar, Həkim canlı verilişini izləyirsiniz. Bu gün çox önəmli məsələ olan gələcəyimiz olan övladlarımızdan danışacağıq. Uşaqlar bizim gələcəyimizdir deyirik, amma bəzən elədiyimiz yanlışlar gələcəyini təmin eləmir. Uşaqların və sağlam övlad böyütmək hər birimizin vəzifəsidir. Bəzi gözdən qaça bilən nüanslar da olur təbii ki. Onları yerinə qoymaq üçün bəzən pediatrlara bizim ehtiyacımız olur və uşaq doğulan andan müəyyən yaşa gələnə qədər pediatrlar izləməlidir və müəyyən xəstəliklər var ki, onlar baş verən zaman bizim əlimizdən tutan ilk yanımızda olanlar da məhz pediatrlardır. Bu gün də bir qonağımız var, pediatr qonağımız var. Həkimlə bu gün biz qızdırmadan danışacağıq. Temperaturdan uşaqlarda və yeni doğulmuşlarda bu baş verir. Nədən baş verir, hansı səbəblərdən və necə müalicə eləmək lazımdır? Bunu mütəxəssislə söhbətimizdə bir azdan biləcəksiniz. Odur ki, həkimimizi yaxından tanıyaq, sonra söhbətimizi davam etdirək uzman pediatr Gülnar Əzimova 2010-cu ildə Azərbaycan Tibb Universitetini bitirib. 2010-2011-ci illərdə Füzuli rayon mərkəzi xəstəxanasında internatura keçib. 2015-2020-ci illərdə İnönü Universitetinin Tibb Fakültəsində uşaq sağlamlığı və xəstəlikləri üzrə uzmanlıq təhsili alıb. 2017-2019-cu illərdə Türkiyədə keçirilən beynəlxalq konfransların iştirakçısı olub. Müxtəlif kurslarda iştirak edib. 2020-2022-ci illərdə Türkiyənin özəl tibb müəssisəsində təcrübə keçib. Hazırda Bakıda özəl klinikada fəaliyyət göstərir. studiyamızın qonağı Günnur Həkimdir. Hoş gəlmisiz Həkim, xoş gördük sizi studiyamızda. Təşəkkür edirəm, çox sağ olun. Davətinizə görə sizə çox böyük təşəkkürümü bildirirəm. Çox sağ olun. Bildirəm. Biz çox də sizə gəldiyinizə görə təşəkkür edirik. Bu gün danışacağımız mövzu çox ə, çox önəmlidir. Ona görə ki, ə, uşaqlarda doğrudan da baş verən xırda problem zamanı valideynlər hər biri təşvişə düşürlər və tez bir zamanda onu aradan qaldırmağa çalışır, amma təəssüf olsun ki, həmişə söyləyirəm ki, uşaqların dili ağzı olmadığından problemini düzgün şəkildə ifadə edə bilmir, xüsusən də yeni doğulmuşlarda ə, hansı ə problem baş verəndə nədənsə böyük nəslin nümayəndələri belə təşvishə düşür. Yəni onlar təcrübələri olsa belə bəzən biz onlara yönləndiririk ki, siz bəlkə bilərsiz, dərdin uşağını. Onlar belə çaşırlar, qalırlar, bilmirlər nə etmək lazımdır. Və ən önəmli məsələ də yüksək temperaturdur. Bu uşaqlarda tez-tez müşahidə olunur. Nəzərə alınsaq ki, mövsüm gəlir qarşıdan, payız mövsümü və e, viruslar e, və e, yəni digər xəstəliklərdə bu temperatur tez-tez yüksəlir və e, biz də yəni bilmirik nə edəcəyik. Əslində yüksək temperatur dən yaranır, hansı səbəblərdən və hansı yaşlarda uşaqlarda daha tez-tez rast gəlirik. Əslində çox gözəl bilmirik bu söyə toxunmuşuq. Çünki hər zaman biz deyirik ki, bir ananı, bir ataana təşvişə salmaq istəyirsənsə, görə, yəni ən çox onları təşvişə salan şey yüksək temperaturun, yüksək hərarətin olmasıdır uşaqlarda. Xüsusilə də 1 yaşın altında olan uşaqlarda temperatur bizim üçün çox biraz təşvişedici bir vəziyyətdə. Əslində temperatur nədir? Ə, temperatur əslində bir xəstəlik deyil. Ə, temperatur bizim vücudumuzda, yəni uşağın bədən vücudumunda olan hər hansı bir xəstəliyə qarşı ə, vücudun verdiyi bir həyecan siqnalıdır. Ya da ki, hər hansı bir xəstəliyin bir simptomudur. Bəli. Ə temperatur nədir, necə ölçülməlidir? Əslində bəzən yüksək temperaturu yanlış anlayan ailələrimiz var. Bəli, hardan ölçüləcəyini, bədən temperaturu nə qədərdir, hardan ölçülməsi lazımdır, necə ölçülməsi lazımdır? Birinci bunlardan başlayaq. Bəli. Bizim normal vücut temperaturumuz 36.6 dərəcədə. Eyni zamanda uşaqlarda da bu temperatur eynidir. Hı -hı. Və yaxşı olar ki, temperaturu biz istədiyimiz qulaq məməsindən və qoltuq altından ölçülməsidir. Hı -hı. Əgər temperatur ölçdüyümüz qulaq məməsindən və qoltuq altından ölçülən temperatur 38 və 38.5-in üzərindədirsə, biz bu zaman uşağın temperaturu var deyirik. Hı -hı. Əgər bu dərəcənin altında ölçdüyünüz bir temperatur varsa, biz temperatur olaraq qəbul eləmirik. Eləmirik, aha. O ki, qaldı temperatur nədən yaranır? E, siz doğru vurğuladınız ki, e, soyuq artıq günlər gəlməyə başlayır. Hı -hı. Fəsillərin dəyişməsi ilə bağlı olaraq uşaqlarda bakterial və virus mənşəli infeksiyalara cavab olaraq e, vücud öz temperaturunu yüksəltməklə göstərir və onlara mübarizə bir mübarizə baya. aparır. Bir müdafiə mexanizmidir. Belə söyləyim, vücudumuzun. E, və bu bakterial və viral infeksiyalar nələrdir? üst tənəffüs yollarının infeksiyaları, özəlliklə qripdir, e, zökümdür. Eyni zamanda e, bu gastrointestinal sistem dediyimiz mədə bağırsaq sistemi ilə bağlı olaraq e, ishallar ola bilər. Bəli daha sonra doğru geyindirməmək. Çox təəssüflər olsun ki, bizdə Azərbaycan da, yəni öz çok vətənimizdə çox qalın, qalın geyindirmək, xüsusilə <laughs> yeni doğulmuş, edil, hə, yeni doğulmuş körpələrin e çox qalın geyindirilməsi, otaq temperaturunun düzgün ayarlanmaması Bəli. ki, biz indi yay aylarında bu temperaturun 23-24 dərəcə istəyiriksə, qışda otaq temperaturunu 25-26 dərəcə istəyirik. Amma məalese bizim evlərimizdə temperatur olur 35-36 dərəcə və bu da uşaqlarda yanlış olaraq temperaturu var alqısına gətirib çıxardır. Ya da yeni doğulmuş uşaqların doğru qidalanmaması, yaxşı bəstənməməsinə bağlı olaraq vücudun susuz qalması və buna bağlı olaraq qızdırmanın yüksəlməsi ola bilər. Və bir də valideynləri qorxudan bir şey var. 6 aydan sonra uşaqlarda süd dişlərinin çıxması nəticəsində baş verən qızdırma nədənsə müşahidə edirik. Doğrudur. Ə, əslində bu yanlış bir düşüncədir. E, yəni yəni doğru bir düşüncə deyil. Əslində olmama. diş çıxarma dövründə heç bir zaman, yəni diş çıxarma özü temperatur yüksəkliyinə səbəb olmaz. Olmaz. Səbəb nə Üzləl ola bilər? Uşaq bilirik, təbii yana, ki. Alınır. Bu Hı. yanlış bilinən bir şeydir. Çünkü çox fərqli ya yanaşmalar da var bundan ötrə. Əslində diş çıxarma dövründə uşağın temperaturunun yüksəlməsi nəyə bağlı ola bilər? Hı -hı. Uşaqlar dişlərini qaşımaq üçün əllərini yerdən hər şey hər Bəli, yer şeyləri dişlərini qaşımaq üçün alıb oyuncaq olaraq itməyə çalışırlar. Tamaqlarını qaşımağa çalışırlar. Bu sırada ola bilər ki, vücudlarına yabancı bir cisim, yad bir şey, mikroplu hər hansı bir şey ağızlarına alsınlar və o bu döəmdə o mikrobun törətdiyi qızdırmadır. Ki? Yoxsa dişlə bağlı heç bir zaman qızdırma, qızdırma olmaz. olmaz. Nədənsə bizim ağlımızda o qalıb və hə. temperaturu ölçmək nəticəsin məqamına gəlincə biz qoltuq altından adətən ölçürük, bir də ağızdan ölçülür. Uşaqlarda qızdırmanı o necədir? Onu önərmirik ağızdan Aha. və anal dəlikdən ölçülməsini. Yəni, Yox, onları önərmirik. Termometrəmizlə. Önərmirik onları. Çox əsasən biz qoltuq altından və Aha. qulaq məməsindən ölçülməsini. Hətta elektron belə Bəli, elektron termometrlər var ölçülür. ki, onu heç önərmirik. Niyə? Çünki vücudun hər hansı bir yeri dəyiştdiyimizdə fərqli-fərqli temperatur Neticələr göstərir. O bəli. nə üçün lazımdır? Toplu yerlərdə, böyük xəstəxanalarda, AVM-lərdə. Təbii olduk, ki, biz ərəfəsində biz ona tanış olduq, daha uh -huh. çox hər yerdə şahid olduq. Amma hər kəsin olunca. evində bir uşaq, iki uşaq, üç uşaq olduğuna görə biz o termometrləri önərmirik. Əslində elektron yoxsa civə ilə buların Elektron termometrləri daha məsləhətdir. Uh -huh. Niyə? Civə ilə çünki civə ilə olan termometrlərin erkən sımma və civə zəhərlənməsinə bəli, riski, var. Zə ə, riski var. Ona görə daha çox elektron termometrlər daha çox məsələdir. Bəs hekim qulaqda da eyni termometri qoyub saxlamaq mı lazımdır, necə olur? Qulaq məməsindən öl ölçülən termometrlər fərqlidir. Bəli, fərqlidir. Aha, fərqlidir. E, fərqli olaraq istifadə olunur. Əsas məsələ odur ki, e, Hı -hı. temperaturun nədən qalxdığını biləsən. Yəni Təbii uşaqlarda ki. müxtəlif səbəblərdən söylədik ki, Hı -hı. E, temperatur qalxa, qalxa bilər, bilər və bu e, infeksiyalar, viruslar, bakteriyalar bunlar e, səbəb Hı -hı. ola bilər. Əsas məsələ təşvişə düşməməkdir. Hı -hı. Və bir də bizim əlimizin altında çox vaxt uşaqlara qızdırma salıcı vasitələri olur. Sirup şəklində və o tabletdə çox vaxt sirop şəklində olur Hı -hı. uşaqlarda və anında e, valideynlər e, onunla, onunla müdaxilə eləyib o qızdırmanı salmaq istəyirlər, temperaturu Hı -hı. salmaq istəyirlər. Bu nə dərəcədə doğrudur? Çünki biz söylədik ki, orqanizmin cavab reaksiyası və onunla mübarizə aparma reaksiyasıdır qızdırma. Biz onu vaxtından əvvəl salsaq, virus təbii ki, bədəndə, orqanizmdə Hı -hı. ölməyəcək və sağalmada baş verməyəcək. Təbii. Və o bəzən o siropu biz müalicə şəklində kimi dəyərləndiririk ki, onu verdik, qızdırma düşdü, uşaq sağaldı. Yəni onunla mübarizə aparırmış kimi hiss eləyir. Əslində necədir? Əslində uşaqlar çox mürəkkəbdir. Hər yaş aralığına görə, hər ayına görə temperatura, yüksək hərarətə yanaşımı da fərqlənir. Hı -hı. Əgər 0-28 gün aralığında bir uşaqdan söhbət gedirsə, Hı -hı. yəni yeni doğulmuş bir körpədən söhbət gedirsə, onun burnu belə ağsa, mütləq həkimə götürülməsi Hı -hı. lazımdır. Heç bir zaman ev şəraitində heç bir dərmanın verilməsi və müdaxiləsini e, yəni yol verilməzdir. Mütləq həkim dəyərləndirəcək. Çünki onlar daha çox balacadılar və immun sistemləri, bağışıklık sistemləri hələ inkişaf eləmiyibdi və bütün infeksiyalara açıqdılar. Və bu uşaqların əsla qızdırması varsa evdə müalicə olunmaz. Hı. Xəstəxanada yatırılacaq və müalicə olunacaqdır. Əgər 0-3 ay arasında 90 gün Hı -hı. Ar aralığında olan bir uşaqdan bəhs ediriksə, yenə də həkimə götürülmələri lazımdır. Həkim müayinələrinin olunması lazımdır. Həkim müayinəsindən sonra əgər həkim uşağın ə xəstəliyinin ya da ki müayinəsinin əsasən ciddiyyətinin ailəyə anladırsa, deyə, fərqindədirsə, ama. yatış önərirsə, mütləq yatması lazımdır. Məsələn, Azərbaycanda çox qarşılaşdığımız bir şey var. Ə, ailələrimizin çox fərqli və yanlış bir yanaşması var. Həkim, qızdırması var, amma sən mənə iynəni yaz, mən evə gedim, Hı -hı. evdə özüm edirəm. Əsla bu doğru bir yanaşma deyil, xüsusilə də 6 altı ayın altında olan bir uşaqlarda. Bə. Mütləq bunların xəstəxana şəraitində yatırılıb müalicə olunması lazımdır. Əlbəttə, təsir ola bilər və yaxud da İ nədən anafilaktik şok belə keçirirlər? Uşaq, yəni belə şeylərin nəzəri. Bu onlar çox elə o yaş aralıqları çox təhlükəli bir yaş aralıqlarıdır. Əgər 6 aylıqdırsa uşaq, sözünüzü kəsdim. 6 aylıqdırsa bu zaman evdə nə yeyə bilərsiz? 6 ay və 6 aydan sonrasında birincisi uşağı sərin bir otağa keçirə bilərsiniz. Üstündəki paltarlarını çıxarda bilərsiniz. Çox soyuq olar deyə biraz da kəyin. Hə, yox, əksinə, qızdırma dövründə, yüksək temperatur olan dövrdə uşağın vücudundan tamamilə bütün paltarlarını çıxar manız lazımdır. E. Sərin bir ortama qoymanız lazımdır. 15 dəqiqə arayla temperaturunu ölçməyiniz lazımdır. Əgər Yaş 15 dəqiqə soyuq qayğılamalar olmaz. Sirkəli su ilə, spirtlə, araxla, çulabla. nə bilim, fərqli-fərqli şeylərlə o soyuq qayğılamalar olmaz. olmaz. Uşağın temperaturunu düşürmək istəyirsinizsə, əgər ilıq su ilə çim izdirə bilərsiz. Amma ilıq su dediyimin temperaturu da 30-31 dərəcə olacaqdır. Çox 30-31 dərəcənin aşağısındakı temperaturda su ilə yumaq olmaz uşağa. Çim izdirmək olmaz. Həkimə üzr istəyirəm. İstənilən yaşda o kompresslər məsləhət görülmür. Heç soyuqsu? bir yaşda, heç bir uşaqlarda o çünki kompresslər mən, uyğun görülmür. Aha, çünki mən çox müşahidə etmişəm ki, temperatur olan zaman ayağına, əlinə soyuq su, alnına soyuq su Məsələn mən evdə də məsələn təbliq edirəm ki, mənim xoşuma gəlmir sirke ilə uşağı -hə. məsələn deyirlər ki, sirke vuranda qızdırma, qızdırma düşür. Də, yəni Mən məsləhət bilmirəm, amma görürəm ki, yaşın əslinin nümayəndələri çox təəssüfəsin ki, deyir, yox, biz keçmişdə bunu və eləylər, onun nəticəsi kimi də öyrənirlər ki, gördün, sən el elədiklərinə heç bir şey fayda vermədi, Bizim amma bir bilər sülkə saldı, yəni onun temperaturunu. Mən əsla önərmirik. E, bu mənim fikrim deyil. Dünya Sağlıq Təşkilatı, eyni zamanda Amerikan Pediatri Akademiyası ya, hardasa bir 12-13 ildir ki, bu Hı. artıq buğulamadan qalxıbdı. Yəni artıq soyuq uyğulama dediyimiz, o sizin dediyiniz kompresslər artıq Hı. istifadə olunmamalıdır lazımdır. Hətta mən bilirəm ki, bilmirəm, Sovet ölkələrində desən, e, sulu mələfiə uşağı bükürdülər, yəni su usu ki, yəni temperaturu düşsün. E, i̇ndi demək ki, o vaxt bəlkə də o təsdiqini tapmışdı necəsə. E, Get-gedə tibbi inkişaf elədi ki, protokollar da dəyişir, dəyişir və hər il yeni bir şey öyrənilir ki, bu yanlışdı sən Təbii demə. Ki. Demək ki, uşağa o kompressləri eləmək qəti şəkildə olmamalı. Qəti qadağandır. Bəs e, hansı temperaturdan sonra biz siroplara üstünlük verməliyik onda deyə? Yaş aralıqlarını söylədiyimə görə Aha. o yaş aralıqlarında mütləq həkimə getməmiş lazım. Digər 6 önəmli. ay və 6 ayın üstündə olan bir uşaqdırsa O zaman tərkib söyləyə bilərəm yəqin ki parasetamol tərkibli 6 ayın altındakı uşaqlara biz sadəcə parasetamol tərkibli dərmanlar hı hı. istifadə edirik. Sizə onsuz da bu siropların tərkibi parasetamol tərkibli olur uşağa verilən siropların amma onun da biz hansı dərəcədən sonra verməliyik onu bilmirik. 38 əgər qulaq ölçtünüz, qoltuğu altında Aha. temperatur 38 və 38.5-in üstündədirsə mütləq temperatur salıcı dərmanı verəcəksiniz. Yəni 38-dən aşağıdsa tərcih düşməyə ehtiyac <yostum> yoxdur. Yəni burda hər koi orqanizm o bir savaşsan bir mübarizə, mübarizə aparsın ]sin. o mikroplarla o viruslarla bəlkə də bir gün ərzində o özü mübarizə aparıb özü də qalib gəlir. Təbii ki, çünki o mikroplar bəlli bir temperaturda özləri özlərinə məhful olurlar Bülü. və vücud da yəni bədən də o temperaturuna görə yüksəldir ki o vücud o bakteriyalarla mübarizə aparsın. Hı -hı. Biz o temperatur 38-ə qalxmadan o temperatur salıcı dərmanı verdiyimiz zaman vücudun mübarizəsini yarımçıq qoymuş oluruq. Bəli. Bu bəli, da bəli, xəstəlik bəli. sürəsini uzatmağa gətirib çıxarır. Əlbəttə. Bəzən uşaqlarda sıx-sıx rast gəlinir və bu dövrdə də ən çox rast gəlinən xəstəliklərdən biri də elə arasında boğazın gəlməsi, angina deyirlər. Və bu zaman çox təəssüf olsun ki, qızdırma salıcı o siroplar falan heç nə təsir eləmir və antibiotiklərə ehtiyac duyulur. Bəzən yanlış seçimlə bular olur. Antibiotikləri öz başına vermək və uşağın badamcıqları şişir, iltihablar yaranır orada hə -hə. və hətta bir tərəfli məsələn antibiotikin elə növü var ki, artıq onunla mübarizə apara bilmir. 2 növ antibiotikdən də istifadə eləmək məcbur hə -hə. olur. Yəni pediatrik Məsləh, əslində ona görə deyirik ki uşaqlar uşaqlar mütləq həkimə götürülməlidir. Hı -hı. Evdə özbaşına anaların gedib aptekdən hər hansı bir dərman almaqları, xüsusilə də antibiotik seçimi Hı -hı. Çox təhlükəlidir. Elə xəstəliklər var ki, heç biz orada antibiotik verməyimizin bir mənası yoxdur, xüsusilə virus mənşəli infeksiyalarda. Amma bizdə çox e, bir e, fərqli bir analarımızın yanaşması var. Antibiotik verməzsən bu qızdırma düşməyəcək. Antibiotik verməzsən uşağım sağalmayacaq. Halbuki antibiotikin o xəstəliklə mübarizədə heç bir rolu yoxdur. Uşağın biraz immunitetinə dəstək olsan, uşağa biraz özü vücuduna baş başa buraxsan uşaq özü ona qalib gələcəkdir. Əlbəttə. Biz bax indi antin... eləmə, üzü istimayır demək lazımdır. Virus başqa şeydə, bakteriya başqa şeydə. Yəni, onların müalicəsi də başqa. Buna görə uşaqları həkim müalicəsinə gəldiklərində məsələn bəzən elə olur ki, uşağı müayinə edirik, uşağın qızdırması var. Amma biz müayinə edirik, ağciyərlər səsləri təmiz, Hı. hər hansı bir patologiya yox, boğazda bir şey yox, qulaqda bir şey yox, patoloji bir müayinə bulğumuz yox. Hı -hı. Biz o ailələrə dərman vermirik. Bəli. Biz o ailəyə 3 gün bir müddət önəririk. Gedin evinizdə, önərlərdə bulunuruq, belə söyləyim. Əgər 3 gündən çox sürərsə, çünki bəzi xəstəliklər var ki, ilk 3 gündə öz simptomlarını bəlli etməzlər. Hı -hı. Məsələn, xüsusilə səpki ilə gedən xəstəliklər, uşaqlardakı o səpkili olan infeksiya xəstəlikləri ki, 3 gündən sonra bir də görəcəksiniz ki, qızdırma düşdü uşaqda, bütün bədənində səpkilər oldu. Hı -hı. Biz bunu 6-cı xəstəlik deyirik məsələn. Nə, bileyim, hə, İlcə, ona görə qızılşa. tələsib əceli edib həmen antibiotik başlayım bu uşağın antibiotik başlamazsam toparlanmayacaq olmayacaq yanlış sistemlərin qoşulması infuziyaların verilməsi Həm uşağa həkimlərdən qorxutmuş oluruq, xəstəxanadan qorxutmuş oluruq. Hə, həm də uşaqlarımızın sağlamlığına bu yolla zərər vermiş oluruq ki, antibiotik verdiyimizdə də uşaqların bakteriyaların bağırsaqlarındakı o floranı pozmuş Pozuruq, oluruq. Bəli. Sonra, sonra da 6 ay lazımdır bizə ki, o biz o bağırsağın o florasını təkrarən yerinə qoyaq. Əlbəttə, sonra da probiotiklər məsləhət bilirlər, həkimlər bəzən antibiotikdən sonra mədə-bağırsaq sistemində pozulmalar hə -hə. baş verir ki, onu da yerinə qoymaq çox vaxt ümumi tələb alır, çətin olur ona görə bu şeylər diqqət eləmək lazımdır Aha. və antibiotiklər də müxtəlifdir və özümüz onu seçə bilmərik onu həkim mütləq təyin etməlidir və Hı -hı. uşaqlarda xüsusi dozalar var ki buna diqqət eləmək əhəmilidir bəzən böyük dozanı uşağa veririk ya Allah eləmasın çox ciddi fəsaddlar yar yarada bilərik. Doğrudur, həm antibiotiklərin dozalarında, həm də bu ağr, ə, ağrı kəsicici, qızdırma salıcı dərmanlardadır. Məsələn, 2 ay öncəsində ananın uşağı 2 aylıqdı, 4 kilodur. Həkimə gedir. Həkimdir ki, qızdırması var. Məsələn, 2 e, millili parasetamol tərkib hər hansı bir ağrı kəsicici verəcəksə. Aha. Uşaq gəlir olur 6 aylıq, 8 kilo və uşağa hələ də ananın ağlında bir çay qaşığı, bir e, e, şey verəcək və bu nəyə səbəb olur? Düzgün müalicənin olmaması mağına uşağın xəstəliyinin uzanmasına səbəb olur. Ona görə hər zaman uşaqlara dərman başlayarkən onların dozları hesablanması lazımdır. Əlbətli. Və hesablamanı da mən buradan analara söyləyeyim. Hər zaman bizim verdiyimiz o sirop ki var, parasetamol dediyimiz e, siropumuz ki var, tərkibli siropumuz ki deyirəm, kilosunun yarısı qədər götürəcəksiniz. Uşaq 8 kilotsa 4 milli verəcəksiniz. Uşaq 10 kilotsa 5 milli verəcəksiniz. Çox önəmli məsləhət oldu hə, həqiqətən də. Yəni var, belə ben. çay qaşığı ilə, Hı. yemək qaşığı ilə, çömək çöm, ayın nə bilim hər hansı bir şeylə uşaq dozası ayarlanmaz. Ben o dozada vermək olmaz. Hı -hı. Və bu ağrı kəsici dərmanların bəzən sui-istifadəsinə də rastlaşır. Məsələn elə olur ki, ana bir saatda bir parasetamol verə ki, qızdırması düşsün. Günə belə yazılıb ki, 6 saatda, 6 saatdan tez olmamalı. 4 saatda bir, gündə 6 dəfə maksimum verilən dozumuzdur bizim parasetamol tərkibli dərmanlarımız. Bir də ibuprofen tərkibli, qeris steroid iltihabəliyin olanlar var ki, onu isə 8 saatda bir verə bilərsən. Sadəcə 3 saat, 3 dəfə verə bilərsən siz gün Bəli, içində. Gün Ona görə belə qeyri-ixtiyari olaraq analar hə yox düşmədi. Gəl gedim bir dəfə də verim, bir dəfə də verim, bir dəfə də verim və bu uşaqların qaraciyərində parasetamol zəhərlənməsinə səbəb olur və qaraciyər intoksikasiyasına qədər gətirə bilər. Uşaqlarda qaraciyər nəqlinə qədər, qaraciyər köçürülməsinə qədər gətirə bilər. Bu çox ciddi problemdir. Bir də şamların istifadəsi var. Yəni onu da bəzən deyirlər ki Belə bir yenə də bilmirəm yanlış yönləndirmədir yoxsa doğrudan bel olmalıdır. Məsələn nəzərə alırıq ki, siropların müddəti tutaq ki, qeyristeroid dedik 8 saat müddətində uh -huh. e, verilməlidir və uşağın temperaturu düşmür, 4 saatdan sonra temperatur yenə yüksəlir. Bu dəfə də şamla onu əvəzliyirik. Şam sirop, şam sirop. Adətən belə məsləhət görürlər. Bu düzgündürmü? Düzgün deyil. deyil. Çünki biz şamı əsla istifadə etmirik və önərmirik də şamın istifadəsini. Şamı kimlərə istifadə edə bilərik? əgər uşaqda fevril konvizyon fevril qıcı olması olan bir uşaqdırsa hmm. və onun temperaturu yüksəldiyində mütləq qıcı olması olacaqsa biz bunu ailə bilir. Bilir ki, bu 6 aydan 5 yaş arasında olur, e, hər kəsin bildiyi bir Bəli. şeydir. Atəşli dövrdə, sadəcə qızdırma olan dövrdə uşaqlarda qıcı olmalar olur. Bu fərqli ola bilər. Gözlərini bir nöqtəyə dikə bilər, Bəli. bütün vücudunda qıcı olmalar ola bilər, ya da ki, atonik şəkildə ola bilər. Belə özlərini uşaqlar süs düşünlər buraxa bilərlər. Ha, ha, neçə ayından neçəsinə qədər elə bilər. 5 yaş arasında olan bir dövrdə fevrik komisiya. Məsələn 7-8 yaşında uşağa da tez müdaxilə edirlər ki, qıcıqlama başlayaq. Demək ki, bunun bir müddəti var. Müddəti var. var. 6 ayın 5 yaş arasında 5 yaş olan ara. uşaqlarda Aha. olur və biz bu zaman temperatur bizim üçün təhlükəli olduğu üçün o zaman şamı istifadə edə bilərlər. Amma beləsinə uşağa ə, anal bölgəsindən bir şeyin yeridilməsi ona birincisi travma verməkdə. Süzü zəlal. İkincisi ordakı damarların zədələnməsi deməkdir Hı -hı. və rektal bölgədəki o kakağın, o qaytanın necisin içindəki bakteriyaların oradan qanla keçib sistemik infeksiyanı daha da artırması deməkdir. Demək Ona ki, məslə... görə biz Bilim. şam istifadəsini önərmirik. Bəs əgər e, tutaq ki, siroplar biz veririk evdə, indi çox adam aparmır. Yaxşı olar ki, həkimə aparsın. O e, sözsüz ki, yəni deyək ki, viral olaraq hansısa dərmanlar yəqin ki, təyin eləyəcək. Əgər o siroplar e, deyək ki, parasetamol tərkibli siroplar təsir eləmirsə, 4 saatdan bir e, temperatur qalxırsa, onda demək ki, şam Məsləhət bilinmir, sadəcə olaraq həkimə yönlənmək lazımdır. Başqa bir yolu yoxdur. Yoxdur. Bir də ki, infeksiya xəstəliklərdə uşaqlarda özəlliklə 72 saat çərçivəsində olur qızdırma. Hı -hı. 72 saatdan sonram qızdırma artıq rastlaşmırıq. Hı -hı. Yəni. Amma biz xəstəxanaya və həkimə nə zaman müraciət eləyəcəyik o zaman? Əsas məsələ bəli. Əgər sizin dediyiniz kimi dirençli bir qızdırma varsa, məsələn, Hı -hı. qızdırma dərmanı verir, amma 1 saat oldu düşmədi, 2 saat Hı -hı. oldu düşmədi, 3 saat oldu düşmədi, mütləq həkimə getmək lazımdır. Hı -hı. Əgər uşağı yuxudan oyandıra bilmirsinizsə, Hı -hı. uşaq sürəkli uyquya meyllidirsə bu bizə santral sinir sistemi infeksiyalarını göstərir. Hı -hı. Menejiti, ensefaliti bir bulgusu olaraq Hı -hı. göstərə bilər. Əgər uşağınız çox qusup və eyni zamanda ishal da çox su itiribsə, bu dəfə yuxu yeməy lidsə və bərabərində dehidratasiya bağlı olaraq qızdırması varsa, əgər uşağınız öskürürsə, asqırırsa, eyni zamanda xışltılı, bir xırıltılı bir nəfəs alıb verməsi varsa, bu zaman mütləq həkimə götürməyiniz lazımdır. Bu şərtlərdə evdə saxlamaq uyğun deyil. Hətta elə valideynlər var ki, elə uşaqları bağçaya da yola salırlar. Yəni xəstə-xəstə çox təəssüf olsun ki, bir uşağın xəstəliyi artıq o toplu şəkildə hamıya yoluxur və digər uşaqlara keçir hər kəs öz övladını evdə qoruyur ki, xəstələnməsin amma valideyn də nəzərə almalıdır ki, onun övladı kimi digər insanların da övladı özünə dəyərlidir Hı -hı. və xəstəliyi yaymamaq üçün yəqin ki, evdə tam müalicə alandan sonra onu yenidən bağçaya göndərmək lazımdır, Doğrudur, düzdür. düzdür? Yəni bir də e, antibiotiklərinin istifadəsində söyləyirlər ki, məsələn, bir antibiotiki istifadə edib elibsənsə, nə vaxtsa 6 ay sonra eynisini istifadə edə bilərsən. Yəni bədəndə o ant antibiotika qarşı deyək ki, əm, həssaslıq olmaq. olmasın deyə. Ah. Və bir də məsələn <laughs> antibiotiki qısa müddətdə kəsmək. Məsələn, həkim deyir ki, 6 gün, 10 gün ərzində antibiotik içməlisən. 3 günə biz nəticə əldə edəyən kimi yarımçıq qoyuruq. Onda da həssaslıq deyirlər yaranır. Hı -hı. Hansı düzgündür? E, birincisi bir müalicə başlanıbsa, əgər Hı -hı. doğru bir müalicə başlanıbsa, antibakterial müalicə başlanıbsa, mütləq onun infeksiya bağlı olaraq 7-10 günə tamamlanması məsələn 14 günə elə xəstəliklər var ki, məsələn hmm. 21 günə tamamlanıq yani. da olur. E, elə uşaq hə yaxşıdır, aktivliyi yerindədir, yani, uşağın temperaturu düşdü, hələ alınçı kəsək olmur. Çünki yalançı bir dönəmə giririk. Aha. Yalançı dövrəmdə o simptomlar baskılanmış olur. Amma 2 gün sonra təkrar uşağın qızdırması qalxa Hı -hı. bilər. Ona görə əgər həkim tövsiyəsi ilə antibiotik başlanıbsa, mütləq həkimin dediyi protokola uyğun olaraq neçə günə deyibsə o zamana qədər tamamlanması lazımdır. İkinci dediyiniz 6 ay elə bir şey yoxdur. Adətən fikirləşirlər ki, insanlar belə deyilir əslində ki, 6 ay ərzində məsələn bir antibiotik istifadə olunubsa, 6 aydan sonra ancaq eynisini istifadə etmək olar çünki əsaslıq yaranır həmin antibiotikə qarşı və bir də antibiotikin müddəti, müalicə müddəti 10 gündürsə, 14 gündürsə, 3 gündən sonra kəsmək də artıq o antibiotikə qarşı həssaslığın yaranmasına gətirib çıxarır. Hansı versiya daha düzgündür və doğrudur? Əslində belə deyim ki, əgər bir müalicə başlanıbsa həkim tərəfindən, antibakterial müalicə doğru seçilibsə və həkim uyğun görürsə, analarımız deyil, həkim uyğun görürsə, həkim dediyiniz müddətdə tamamlanmalı məaləcə. Məsələn, elə infeksiyalar var ki, biz ona 7 gün veririk. Hı -hı. Elə infeksiya var 10 gün, eləsi də olur ki, uşaqlarda 21 günə tamamladıqlarımız olur. Adətən biz necə dəyərləndiririk? 3 gün məsələn verdiy antibiotiklə temperatur qoxduğumuz şeydi, o artıq yoxdur. Elə bilirik sağalma müşahidə olunur və deyirik ki, ziyanlı şeydi da antibiotikə ehtiyacdı ki, onu biz 14 gün verək uşağı zəhərləyə kimi düşünüb onu yarımçıq saxlayır. Əslində bu 100 çox yanlış yanaş bir yanaşmadır. Çünki 3 günə uşağın ə, o klinikasında çox e, nisbi bir rahatçılıq hiss edə bilərsiniz. Hə aktivlik yerində ola bilər, qızdırması olmaya bilər, iştahı nisbi olaraq açılmış ola bilər. bilər, amma müalicə tam tamamlanmamışdı. Ona görə yaxşı olar ki, həkimin dediyi protokoldan davam edib o müddətdə kəsəsiniz. Hı. Bu bir. İkincisi, 6 aylıq o e, sensitivlik, həssaslıqdan bəhs etdiniz. Biz antibiotiklər bilirsiniz ki, nəsil-nəsil dəyişir. Necə? Yəni e, geni, geniş nəsil var. Yox, geniş spektrumlu var, az spektrumlu var, bəzi bakteriyalara təsir edənləri var. Çox geniş bir mövzudur antibiotiklər. Əslində biz uşaqlarda çalışırıq ki, çox basitlərindən, çox sadədən başlayaq Hı -hı. və get-gedə -get, əgər gərəkirsə klinikaya görə, xəstəliyə görə mürəkkəbləşək. Hı -hı. Biraz yanlış yanaşımlardan biri də budur ki, ki, geniş spektrumdan birbaşa başlanılır və bu dəfə uşağa məsələn bir başqa infeksiya ilə qarşılaşdığımızda e, yüngül bir sinifdən seçmək istədiyimizə seçə bilmirik. Hı -hı. Çünki daha öncəsində daha geniş və daha ağ antibiotik başlanıbdı. O, o həssaslıq olmur. Sadəcə uşağın verdiyi, vücudunun verdiyi o reaksiya biraz zəifləmiş zəif olur. olur. Amma yenə də istifadə oluna bilər. Aha. Yəni e, deməyis istədiyim odur ki, 3 gün kəsdiyi 3 günə. Yəni gələn dəfə biz onu verdiyimizdə həssaslıq yaranmır? Yox, yox, elə bir şey yoxdur. Yox, elə bir şey yoxdur. Yox, elə bir şey yoxdur. Ona görə də valideynlər daha də, dəqiq olsunlar, diqqətli olsunlar. Ümumiyyətlə o antibiotiklərin təyini yalnız həkim tərəfindən, həkim tərəfindən olmalıdır. Öz başımıza biz ona verə bilmərik. Əczaç -hə. xanalarda çox təəssüf olsun ki, bu gün bizə ağıl fikir verən çoxul sayda əczaçı var. Düzdür, indi onların işi əczaçlıqdır, amma biz məsləhət alırıq onlardan və onlar da vardır rol oynurlar bizə hansısa firmanın tutaq ki, bir antibiotikini məsləhət. Əslində görürlər. bütün dünyada heç bir aptekdə reseptsiz antibiotik satılmır. satılmır. Keşki bizə də bu sistem gəlsə. Çünki Çünki analarımız 2 ay, 2 il öncədən olan reseptləri saxlayırlar. Uşağın bir boğaz ağrıdığında eyni reseptlə gedirlər, müalicələrini alırlar, kəlib evdə edirlər. Bu yanaşma çox yanlışdır və valideyn elə düşünür ki, yəni həkim egoizm nümayiş elətdirir. Mən məsələn, bəlkə imkanım yoxdur, bəlkə vaxtım yoxdur, uşaq xəstədir, mən necə gətirəm həkimə? Ona görə telefonda bir dəsin məndə gedim, alımda O tez deyə anaçlar, amma bilmirlər ki, əslində müayinə olunmamış. Siz söylədiniz ki, ki. ciərlərinə qulaq asmaq lazımdır ki, bu Hı -hı. hansı səbəblidir qızdırması. Qızdır? Yani, Antibiotik bəlkə heç ehtiyac yoxdur. Bəzən məsələn, ananın ə, müşahidəsi ilə həkimin müayinəsi eyni, eyni olmur. olmur Doğrudur, bəli. analar bizə çox böyük bir yol göstərənimizdir. Bəli. Biz analardan çox şey öyrənirik, çünki uşaqdan anamnezala bilmirik. Sözsüz. Biz anaya soruluq soruşduruq, amma ana üçün anormal olan bizim üçün normal ola bilər. Müayinəsırasında bəlli olur bunların bəli. hamısı. Təbii ki O ona anormal bilim, ola bilər. Ona görə telefonla hər hansı bir antibiotik, hər hansı bir dərman e, təyini doğru deyildi. Sabah bir yanlış, yanlış sonuclarə, nəticələrə səbəb ola bilər. Bəl, səbəb olduqda isə həkim qərarverici olur ki, məsələn, yəni, o mənə demişdi, mən də bunu alıb içmişdim, bəli vermişdi. Doğrudur. Məsələn, uşağın olur ki, elə olur ki, ishallı olur uşağın. Hı hı. Bu virus mənşəlidir. Mən buna antibiotik yazmaya bilərəm, takip eləyə bilərəm, izləyə bilərəm. Amma məsələn, deyir ki, illaki antibiotik verilməsi lazımdır. Gedir bir antibiotik alır, o bağırsaqdakı o formal floramda pozmuş olublar. Bəzən belə düşünürlər də, yəni ki, həkim bir vərəq resept yazmışdı, amma mən getdim onu kənara atdım, bir antibiotiklə uşağım sağaldı. Hı. Yəni belə fikirlər Hı. çox təəssüflü ki, cəmiyyətdə var. Olsun. Ona görə də biz onun qarşısını ala bilmirik, amma maarifləndirmək çox əhəmiyyətlidir. Bu aydənlər yavaş-yavaş maarifləndir maarifləndikcə bilirlər Hı -hı. ki, əslində nə doğrudur, nə yanlışdır. Bu gün çoxdandır beynimizə o yazılan bir şeyə öyrəndik ki, sən demə, temperatur zamanı o mə, soyuq kompressləri qoymaq sən Olmaz. demə olmazmış. Olmaz. Yəni bunu indi öyrəndik. Hı -hı. Tamazaşçıların əksəriyyəti də öyrənmiş oldu <tək> və bildi ki, qol altı və qulaq məməsindən ə, ölçülən temperatur daha düzgün, daha, daha dəqiqdir. dəqiqdir. Bunu da bilmiş Bizdə. oldu. Hər gün nə isə öyrənirik <tək> və bunlar da bizim sağlam olmağımıza xidmət edir. <tək> və tamaşaçıların suallar, sualları olur, şəhər <tək> sakinlərinin bizim verlişdə və ona əsasən biz cavablandırırıq. Onlar da öz problemlərini sizin <tək> dilinizdən eşitmək istəyirlər. Mümkünsə dinləyək cavab verək. Bacım uşağında tez-tez qızdırma olur, antibiotik vuranda düşür. Antibiotikün zərəri ola bilərmi? Yəni biz bunlardan danışdıq. Birincisi, ha, birincisi uşağın müayinə olması lazımdır. Həl uşağın həl yaşı çox əhəmilidir. O qızdırmaya eşlik edən onun bərabərində olan hansı simptomları var? Nəyi var şey uşağın? Əsas ya düşür bir həkimə getməkdən baş. Nəyi var? Onların hamısının araşdırılması lazımdır, ondan sonra bir cavab verilməsi daha Hı -hı. doğru olar. Əlbəttə də, yəni bunlar hamısı şərtdir və Hı -hı. həkim ondan ötürür ki, sən uşağı aparasan və o diaqnozunu qoyar və lazım olanı təyin eləyir. Hı -hı. Və ə, çox təəssüf olsun ki, bu gün el arasında ə, təbii vasitələrlə müalicə də çox dəbdədir. Məsələn, çoban yastığı çayının uşağa verilməsi, Hı -hı. nə bilim, burununa soğan suyunun damızdırılması, o, sakit viruslar zamanı, qrip virusu falan. Yəni bunlar özü də yeriyə gələndə ciddi fəsaddlar yarada bilər, düzdür? Təbii ki. Bilirsiz necədir? Biz dərmanların dozasını ayarlaya bilərik. Dozasını hesablaya bilərik ki, siz də bilirsiniz ki pediatriya demək Çekki 0 yaşdan olurum. 18 yaşa qədər ben. olan bir yaş aralığını təşkil edir və hamısı kiloya görə hesablanır. Amma biz bunu bitkilərlə də eləyə bilmirik. Elbəf. Bitkinin dozasının ayarlanması mümkün deyil və bilmədiyimiz bitkilər var və bildiyi o istifadə etdiyimiz bitkilərin çox yan təsirləri olanlar var. Elbəf ə və təəssürat olsun ki oxuduğum yerdə, çalışdığım mərkəzdə belə yanlış çoxsəf bitkilərlə müalicə olub qaraciyər yetməzliyinə qədər gələn uşaqlarla çalışmışıq və qaraciyər transplantasiyasına qədər gedən uşaqlar olub. Ona görə bəli, mən ona görə heç bir xəstəmə Heç bir Azərbaycan uşağına, Azərbaycan övladına bitkisəl heç bir şeyin istifadə olunmasını istəmirəm Hı -hı. və heç bir anaya da önərmirəm ki, evdə çoban yastığıdır, nə bilim şalfe idi, adaçayı deyirlər. Eee nə, nə bilim sarımsaqdır, nə bilim soqandır, bunlarla müalicə etməsinlər. O insanlara gülməli gələ bilər ki, yəni biz ömrü boyu bundan istifadə etmişik, effektini görmüşük. Amma otel. Yəni indi ümumiyyətlə xəstəliklər də çox, çox fərqlidir. fərqlidir. Yəni onların deyək ki əlamətləri də çox fərqli şəkildə Hı -hı. özünü göstərir. Yəni bayaq bir-iki xəstəlik biz bilərdik və onun da əlamətləri eyni olurdu və doğrudan da getdiyimiz zaman həkim eyni müalicələri tərtib eləyirdi. Amma bu gün xəstəli ə, xəstəni yox, ə, xəstəliyi müalicə etmək zorunda qalır. Daha doğrusu, xəstəliyi yox, xəstəni müalicə etmək zorunda qalırıq və xəstəyə görə xəstəlik də dəyişir. Ona görə bilmək lazımdır ki, hansı xəstəlikdir, necə müalicə olunmalıdır və hansı deyək ki, təhlükələr bizi gözləyir. Qarşısında bunları ki. göz önünə gətirib sonra dəyərləndirmək lazımdır. Növbəti sualımız var, Hı -hı. onu da bir dinləyək. Nəvəmdə qızdırma olur, dərman verəndə düşür, sonra yenədən bir də qalxır. Biz nə etməliyik buna görə? Təbii ki, fəsadatlar ola bilər. Hı. Doğru bir müalicə olunmazsa həqiqətən. Təbii ki, bu bağırsaq florasının pozulması eyni zamanda uşağın bütün immunitetinin e, pozulmasına gətirib çıxarda bilər. Ona görə e, öz başlarına hər hansı bir dərman e, istifadə eləməsinlər. Xüsusilə yəni də antibiotik istifadə eləməsinlər. Bizə müraciət olunan həmin sual yəqin ki tez-tez evdə təkrarlanır. Daha toxsu vəziyyət. Yəqin ki, orada uşaq qızdıran zaman tez-tez antibiotiklər vurulur və effekt görmürlər Görünmür. deyə artıq çarayını həkimdə görüb dlər amma kaç əvvəlcədən həkimə gedib onun dediyi məsləhət olarsa əgər antibiotikdən istifadə etsələr bu gün bu sual da ortaya çıxmazdı -hə. və biz də onu cavablandırmaq zorunda olmadıq. Doğrudur. Yadim, Bəzi bir də analar ki var e, ki deyirlər tez-tez təkrarlanır qızdırması. Hı -hı. Mən o analara bir məsləhətim var. Hı -hı. Bir kağız qələm götürsünlər ə gün tarixləri ilə, saat tarixləri ilə, o qızdırmalarını hamısını qeyd eləsinlər. Mm -hmm. Qeyd elədikdən sonra o kağızla uşaqları ilə bərabər həkimə getsinlər. Bir də bəzən belə də bir şey də var. B Analar əlləri istirə... ilə yoxlayırlar, deyirlər ki, düzgün və elə, doğru bir mütəxəssisə getsin. Mənimə gədərsən ki, deyər ki, bunlar mənim nəyim lazımdır ki, yəqin ki, mən özüm hə. baxıb biləcəm deyər. Doğrudur. Hə. Amma o ananın verdiyi bizə anamnez, ananın hə. verdiyi bizə o xəstəliyin tarixçəsi, uşağını məndən daha çox yaxşı bilir. Onun verdiyi bilgiler bizə çox ol göstəricidə. Hə, Ənliyən deyirdiz yoxlamaq. Hə, Burada analarımız var. var. Bəzi analarımız var. Dodağını yaxınlaşdırıb hə. uşağın alnına deyir bu uşağın qızdırması var. Hə. Əlini hə. qoyur, deyir qızdırması var. Baxım, əziz analarım, sizin əliniz nə də dodağınız bizim termometr deyil və Bəli. yanlış ölçə bilər. Yəni heç ölçü bile dəyər bile vermirsiniz. Bəli. Biz nə dedik? Dedik ki, temperatur olması üçün qoltuq altından və qulaq məməsindən ölçülüb dərəcə söylədik. 38 Hı -hı. və 38-in üzərindədirsə uşağım qızdırması var deyirik. Hı -hı. Ona görə sizə xahişim hər kəsə, yəni çox bahalı bir şey deyil, hər kəsin Həl evində bədə. bir termometrin olması və uşağadan şübhələndiyiniz anda dediyimiz şeylərdən temperaturunu ölçüb həkimə müraciət eləməyiniz lazımdır. Sözsüz, həm də elektron termometrlər çox tez nəticə verir. Hə? O birləri həm Civer ailələri çox önərmirik. Çox məsləhət bilmirəm çünki orada fəsaddlar ola Təbii. bilər. Həm də ki, onu bir 5 dəqiqəç olmasa gözləmək lazımdır. Doğrudur. Ona qədər də valideynlər e, çox səbirli olur ki, nəticəni bilsinlər ki, nəsen müdaxilə etəsinlər. Daha çox elektronlara üstünlük veririk. Növbəti sualımızı səsləndirmək istəyirəm. Həkim, nəvəmin 2 yaşı var, tez-tez qızdırması qalxır. Nə edə bilərik? Testsiz qızdırma qarqırı bayaqdan çox eşitdik, 3 Üç salın içində də eşitdik. Əslində uşaqlarda belə bir xəstəliklər var ki, 15 gündə bir, ayda bir Aha. qızdırma ilə və bərabərində qarın ağrısı ilə gedən xəstəliklər Hı -hı. var. Bizim ailəvi Akdeniz ateşi, FMF dediyimiz, Hı -hı. Aralıq dənizi ateşi qızdırması Bəli. dediyimiz xəstəlikdə ola bilər. Ona görə uşağın ayrıntılı şəkildə dəqiq müayinə olması, e, xəstəlik tarixinin dəqiqləşdirilməsi, dərinləşdirilməsi daha uyğun olar uşaq üçün. Və bir də olur ki, öskürəklə yanaşı qızdırmanın olması, yəni bəlğəmli bir bilirsən ki, orada mühit var və uşaq doğrudan da xırıl deyir və kənardan bunu hiss eləmək olur. Demək ki, onda ciərlərinə də hansısa bir fəsad verə bilər, hə? Hı hı. Yəni elə valideynlər bunu var ki, buna məhəl qoy vermirlər, əhəmiyyət vermirlər, məhəl qoymurlar və düşünürlər ki, öskürük öskürəkdir, keçəcək və yenə də o, məsələn, heyvanın çərdəyini taxikaya nədə verməklə nə məhsə öskürəyə eleyinə bir siropun verilməsi ilə bu problem aradan qalxacaq. Əslində necə olmalıdı? Əslində, yəni bu də əgər alt solunum alt tərəfi yollarının infeksiyasından bəhs ediriksə, uşağın yaş alı, aralığı xüsusilə 2 yaşın altındadırsa, Hı. xışıltılı bir nəfəs alıb verməsi varsa, gecələri ağza açıq yatır bu uşaqlar Hı. və gecə boyu öskürürlər. öskürürlər bu uşaqları da boğulmalara qədər gətirib çıxarda bilər. Hı. Və hətta tez-tez nəfəs aldıqları üçün ürək də onunla bərabər yorulula bilər Hı. və birdən-birə uşaqların ani ölümlərinə qədər gətirib çıxara bilər. Hı. Ona görə bu analar üçün çox belə sadə bir infeksiya kimi ölməsin. Mütləq həkimə götürmələri lazımdır. Mütləq müayinə olmaları lazımdır. Heyva çəkirdəyi ilə, heyvan dənəsi ilə müalicə olacaq olan bir şey deyil. Səssiz, yəni xaq təbabətinin bəzən yararları da olur ki, yəni o immuniteti qaldırmaq üçün və yaxud hansı xəstəliyin ağırlaşmasının qarşısını almaq üçün təbii ki, müalicə ilə yanaşı onları tətbiq etmək olar. Bu təbii ki, meyvələrdən falan söhbət gedir. Amma tutaq ki, siz söylədiniz ki, bitki dəmləmələri onların Çox təəssüf ki, dozasını biz bilmirik. Hə, yəni uşağın çəkisinə, yaşına görə. Ona görə də onlardan qaçmalıyıq. Amma belə meyvə, tərəvəzdir. İnkişafdır. Bol bol e, meyvə ilə yedizdirsinlər. Hı. Bol bol suyu içirsinlər. Bəli, mayı. Çoxlu maya qəbul elətdirsinlər. Xüsusilə qırmızı rəngində olan meyvələri daha çox önəririk. Məsələn, qırmızı kələmdir, hı. qırmızı turpdur, qırmızı meyvələr. Nələr ki, qırmızı rəngdədir. Bunlar immunitet, qırmızı soğandır. Hı -hı. Bunlardan daha çox bol bol yedizdirsinlər, istifadə, istifadə eləsinlər uşaqlarına, amma digər bitki çaylarını çox önərmirik. 2 yaşın altında da yanlış və çox qarşılaşdığın bir şey də var, onu da söyləyəcək bizə. 2 yaşın altındakı uşaqlara anaların istədiyi öskürək həllini siroplar, balğam gətirici sirop ver, doktor bizə deyirlər. Biz 2 i̇şte yaşın özəlliklə bəlkə öskürək öz olur, balğam olmur, balğam gətirici verilir. -hə, 3 yaşın altında, 3 yaşdan balaca olan uşaqların heç birinə biz nə balğam gətirici, nə də öskürək əleyhinə sirop vermirik Hı -hı. və önərmirik. Aha, bu da çox önəmlidir. Çünki Aha. biz əslində nəyə nə vaxt verəcəyimizi dəqiq dan da bilmirik və ona görə də problemlər Təbii. belə yaranır və uşaqlar da çox həssas olduğundan, orqanizmləri həssas olduğundan biz Aha. bilmirik ki, yəni nəyə, nə? sonra çıxılmaz vəziyyətdə qalırıq. Əsas məsələ yaşına, ayına, nə bilim, uşağın vəziyyətinə uyğun hər şey dəyərləndirilməlidir. Nə yəni olur? bir də uşaqların immuniteti zəif olur çox vaxt və düşünürük ki, biz vitamin topluları olur, kompleks vitaminləri olur, tablet şəklində, yenə də sirop şəklində onların verilməsi gələcək uşağın xəstələnməsinin temperaturu olması, viruslara yoluxması deyə verilən bu şeylərin e, immunitetə nəsə təsiri olurmu və ya da ciddi fəsaddlar ola bilərmi onları körköranə versin. Belə söyləyim, 6 aya qədər anadan Hı -hı. keçən anticitislər ki var, onlar Hı -hı. uşağı qoruyur Hı -hı. 6 aya qədər. 6 aydan sonra artıq Bilirsiz, o bir, eee, misal vardı ki, su da artıq içiləndə zərər verir. Uşaqlıqdakı hər hansı bir vitamin dəyərinin ölçüsünü bilmədən Hı -hı. heç bir vitamin verilməsini tövsiyə eləmirik. Hı -hı. Öz başına özəlliklə heç önərmirik. Çünki A vitamininin belə baxdıqda deyirlər ki, nədir ki, vitamin D-də A vitamininin hipervitaminozu, intrak, e, yəni kəllə daxili təzyiqin artmasına qədər götürüb Hı -hı. çıxara bilər. D vitamininin çox fazadan verilməsi, doz, dozasının aşılması Bəli. beyin daxili təzyiqi artırmış da ola bilər. Bilirik çünki doğulandan Aha. müəyyən yaşına qədər D vitaminini çox önəmlidir. 9 aya qədər biz D. önəririk. O 9-cu ayında uşaqlarda D vitamininin miqdarına, dərəcə də dəyərinə baxırıq. Əgər lazımdırsa bizə çatışmazlıq yoxdursa, ə, uşaqda normaldsa kəsirik. 9 Yox. aydan sonra verməyə. 9 aydan sonra ]dir. əgər o dəyər ki var, qandakı Aha. D vitamin dəyərimiz bizim istədiyimiz normanın aşağısındadırsa 1 yaşına qədər uzadırıq. Amma biz əksər hallarda məsələn ətrafımızda 3 yaşına, 4 yaşına qədər uşaqlara hələ də D vitamini verdiyini görmüşük. Zərərlidir. Təbii ki, dəyərini görmək lazımdır. Qanda analizi vermək lazımdır. Təbii ki. Yəni müəyyən fəsaddlar yarada bilər. Hər şeyin, hər şeyin çoxu zərərlidir. Zərlidir, Ona görə hansısa bir antibiotiki istifadə eləyəcək, bu uşağın immuniteti güclənəcək ya da bəzi dərmanlarımız var. Mən adlarını çəkmək istəmirəm, çox yazılır. Əsla olmaz. Uşaqlara dərmanla çox yükləməyin bir mənası yoxdur. Bəli. Yerli yerində doğru müdaxilə olunması Hı, bəzən lazımdır. Bəzən indi onları qida əlavəsi kimi düşünürük və hesab eləyirik ki, uşaq məsələn tərəvəz az yeməy və ya az yeyirsə heç olmasa vitaminlərlə Hı -hı. o boşluqları dolduraq və bir də balıq yağının uşaqlara verilməsi. Yəni biz elə bilirik ki, gözləri iş işı işıqlı olsun, özü immuniteti yaxşı olsun, balıq yağını mütləq verməliyi uşaqlara. Yox. Belə bir mütləqiyimiz yoxdu bir. Aha. İkincisi balıq yağının həqiqətən nəsil balıq yağı olduğundan əmin olmaq lazımdır. 2. Üçüncüsü elə balıq yağları var ki, dənizdəki dib balıqlarından alınır Hı -hı. və onlarda çox ağır metalın duzları var. Hı -hı. Və bu ağır metal duzları gəlib uşaqlara biz verdiyimizdə onlar gedib uşaqların mərkəzi nerv sistemində çöküntüyə Hı -hı. səbəb ola bilər. Yəni, və uşaqlarda zərərləyə səbəb olur. Yaş, yaş həddi yoxdurmu? Yox, Məsələn, balıq yağı ilə çiynəmə şəklində olur. İndi uşaqların marağına səbəb olmaq üçün Hı -hı. ona portağal suyu əlavə edirlər, dadı da aramasını əlavə edirlər və ya hətta ə nə bilim kapsul şəklində olur, sirop şəklində olur. Buların verilməsi üzərinə məsələn yazılır ki, 3 yaşdan sonra verilməsi məsləhətdir və ya da 2 yaşdan sonra. Hı -hı. Demək ki, ehtiyac olduqda ancaq verilməsi. Heç bir şeyə gərək də yoxdur. Heç Onun yerinə yedizdir. balıq yedizdirə bilərlər uşaqlarına. Yedizdirə bilmiriksə, tutaq gələ yerdə yaşayırıq ki, əgər gərək yoxdur. O balıq alaq. yağının içərisindəki olan vitaminlər yağda əriyən vitaminlərdir. B A vitaminiydi, D vitaminiydi, E vitaminiydi, K vitaminiydi. Onu da başqa onlardan. Onları da başqa qidalarından ala bilər. Yani ya yani illa istifade olunmasın demiyorum ama Çox önərdiğimiz, çox uyğun gördüyümüz dərman preparatları da deyil. Hı -hı. Çünki əmin deyilik, necə hazırladıqlarını bilmirik. Hı -hı. E, düzdür, digər, e, yəni ölkələrdə olan preparatlar ki var, mənim çalıştığım yerdə də çox əmin olduğumuz var idi. O zaman istifadə olunurdu. Hı -hı. Amma hələ ki burada görməmişəm hələ. Çox Bəli, belə əmin olduğum e, preparatlar. Səhsiz elədi və bir də yəni əgər ona ehtiyac yoxdursa, nəyə görə uşaqə əlavə yükləyək? Bəzən Hı -hı. elə bilirik ki, biz sağlamlığa xidmət edirik, bizim verdiyimiz şeylər. Amma o əlavə yüklənmədir əgər o şaxətə bir narahatçılıq yoxdursa, ona ehtiyacı yoxdursa onu verməkdə mənəcə düzgündür. Təbii ki, gərəkdirsə. Yəni, gərəkdirsə ona görə də çalışmaq lazımdır. Nə ehtiyac var, onu yerləsən. Və lazımdır. düzdür, biz istəyirik ki, sağlam olsun, hər şey yesin. Ondansa biz alışqanlıq olaraq meyvə tərəvəzi uşaqlara aşılasa, yoxsa məsələn, bilirəm, ki, uşaqlara çox faydalıdır qara başaqdır, məsələn, yulaf yarmasıdır, bax bu kimi şeylər qidavarlarda. Sağlıqlı Bən... uşaqlarınızın sağlam olmağını istəyirsinizsə, sağlam bəstəmək lazımdır. Hı -hı. Sağlıqlı bəstənmək lazımdır. Yəni, əgər onu biz vitamin verərək bilirik Yox. də. Yox. Yəni, Yəni yemək olaraq, olaraq sağlamlıqla qidalanması lazımdır. Doğru saatlarda qidalanmaları lazımdır. Karbohidratdan az qidalandırmaq lazımdır. Bir yanlış şeyimiz də var ki, çörəyi çörəki doymuruşaq. Qoy çörək yesin, çörək yesin. Eksine karbohidratdan azaldı, protein ağırlıqlı. Proteininə dəstək olaraq Hı -hı. yedizdirməmiz lazımdır. E, fiziki aktivitetlərini, fiziki e, aktivliklərini təmin eləmək lazımdır uşaqların. Bəlli yaşdan sonra idmana qoymaq, nə bilim hər hansı bir sevdiyi vidmanla məşğul olmaqları, bəlim. axşamları gəzməkləri, hərəkət eləməkləri lazımdır. Qalın, qalabalıq ortamlardan, qarışıq ortamlardan, nə bilim AVM-lərdən bu şeylərdən uzaq tutmaq lazımdır. Aha mərkəzləri, hə, ticarət mərkəzlərindən biraz daha təmiz havada, daha doğru, daha düzgün vaxtlanmaqla uşaqlarını sağlam tuta bilərlər. Baxsaq, hər biri bayırda oynayan görürdük. Yəni onlar oksigenlə bol Hı -hı. qidalanırdılar və fiziki aktivlikləri çox yaxşı olurdu. Günümüzdə təəssüf olsun ki, uşaqlar çox parmaqla sayılacaq Sayılasın, qədərdir. Çünki de. artıq kompüter əsridir, ancaq planşetlər, telefonlar, mm -hmm. televizordan nə bilim, cizgi filmləri falan uşaqlar bir yerdə oturaraq həyat tərzi keçirirəm, gözlər sıradan çıxır, həm immunitet aşağı düşür. Yəni onlar bu şeylərdən uzaqdır. Ona görə də bu gün xəstəliklər bəlkə də daha da çoxdu. çoxdur. və biz bəzən əlaqələndirə bilmirik ki, nəyə görə biz o vaxt belə eləyirdik? Bunları yeyirdiq axı. Heç bu qədər qidamız da olmurdu. Yaban çöray yemişi, amma bu gün sağlam, sağlam deyə düşünürük, amma fiziki aktivliyimiz ol ən azından və ə, oksigeni bol qəbul etmişik. Yəni bunlar Hı -hı. bizə immunitetimizi qaldırmağa kömək olub ki, Hı -hı. və uşaq Uşağı da çox məncə əzizləmək lazım deyil. Əlini ona vurma, toz oldu, tez antibakterial sabunla yuduq. Ay nə bilm, onu ağzına qoyma bu şeylərdə. Uşağı məncə deyək ki, xəstəliklərlə uşağın təmas etməsi lazımdır, tanış olması lazımdır. O fiziki aktivliyə gəldiyimizdə köhnədən Hı -hı. insanlar bir kənddən başqa kəndə məktəbə gedərlərdi və piyada gedərlərdi. İndi amma təəssüflər olsun ki, çağımızda uşaqlarımızın hamısı maşınla gedir, maşınla gəlir. Piləkən çıxan yoxdur, liftlə çıxırlar. Ən yaxın məktəbə yaxın məktəb uşağım əziyyət çəkməsin, getməsin, Hı. onu eləməsə, ay yoruldu uşaq. Məsələn, məktəbə göndəririk, dərsindən çox yeməyini fikirləşirik, çantasına yemək qoyuruq, əlbə gün ortasında yesin, axşamını yesin. yesin ay uşağım ac qalmasın. Dərsdən çox fərqli-fərqli şeylərə yönəlmiş olaraq. Bütün bunların təbii ki, hamısı uşaqlarda bu fiziki aktivliyin aşağı olması da uşaqlarda hər an xəstəliyə səbəb ola bilər. Əlbəttə, yəni Deyir, sağlam bədəndə sağlam, sağlam ruh olar, əlbəttə. Bir də qalın geyindirmək siz söylədiniz. E, belə bir deyim var ki, qalın geyindirən zaman immunitet biraz da aşağı düşür. Belə şey varmı doğrandan? İmmunitet aşağı düşmür. Aha. Qalın geyindirən zaman e, uşağı daha çox tərletmiş oluruq. Aha. Daha çox tərləməsi demək uşağın daha çox xəstələnməsi Əlbək, deməkdir. Də. Ya da bəzən yanlış bir şey var. Kondisioner açıqdı deyirlər. Hı -hı. Doktor, məsələn, biz kondisioneri açıb e, ziyandu yox açmımaq qalsanəri. Uşaq, uşaq e, birdən soyuqlayır. Əksinə, uşağın siz məsələn e, isti tutsanız, kondisioneri açmasanız, temperaturu dediyim kimi yazda 23 4 dərəcə Hı -hı. qışda 25-26 dərəcənin üstündə tutmuş olsanız, bu uşağa daha çox tərləndirmiş olacaqsınız və daha çox xəstələndirmiş olacaqsınız. Ona görə evin temperaturu, uşağın geyimi mütləq əhəmilidir. Demək ki, kondisioner uşağa zərərli deyil. Zərərli deyil, Biz təbii ki. Bəlkə düşünürük ki, zərərli deyil, yəni uşaq olan otaqda ümumiyyətlə onun Yox. istifadə etməsini qadağan eləyirik. Yox, zərərli deyil. Sadəcə üstünə vurmasın. Bəli. Yeni doğulmuş körpədirsə. Bəli, temperaturu yüksək dərəcədə saxlamalı. Otağın temperaturunu termometrlə ölçəcəklər, o, tem o temperaturda saxlayacaqlar. Bəli, uşağı hər şeyinə diqqət etmək lazımdır. Kim izləyirsə, suyuna qədər hə termometr qoyulmalıdır, ölçülməlidir, istifadə olunmalıdır. Otağın temperaturu bəzən bu elementar şeylər kimi görünsə də, ciddi fəsadlara yol açə hə bilər. Ona görə bunlar mütləqdir. Son olaraq bizi izləyən tamaşaçılara buradan nə sosial mesaj olaraq nə ötürmək istəyirsiniz? Sosial mesaj olaraq söylemək istəyirəm ki sizin övladlarınız e, yəni bizim övladlarımız bizim gələcəyimizdir. Bizim gələcəyimizin sağlam olmasını istəyirsinizsə ki, biz hamımız bu amala xidmət eləyirik. Ona görə doğru mütəxəssisə yönləndib, doğru müalicələr alıb, ə, doğru yönəlmənizə arzu edirəm və sizlərdən bir ana olaraq mən də biyan edim, sağlam gələcəyimiz üçün sağlam seçimlər eləməyinizi istəyirəm. Əlbəttə, biz də sizə təşəkkür, təşəkkür Sağ olun, edirik. Sağlamlıq təşəkkür arzulayırıq, can sağlığı arzulayırıq və doğrudan da çox önəmli məsellərə toxunduq və ə, valideynlər diqqətli olmalı dılar nəyə görə? Çünki e, bəzən o yanlış seçdiyimiz e, şeylər var dərman, preparatlar olsun və yaxud da gündəlik rutin hərəkətlərimizə çevirdiyimiz vərdişlər e, sağlamlığa heç də xidmət eləmir. Düşünürük ki, sağlamlıq üçün eləyirik, amma sən demək heç biri sağlamlığa xidmət eləmir. Çarsaq ki, bunları göz önündə tutaq və bu gün nə qədər doğru bildiyimiz yanlışları biz saydıq. Hansəki tamaşaçılar onu doğru bilirdi. Və ona görə də düzgün mütəxəssisə yenə də müraciət eləməyin tövsiyə edirəm tamaşaçılara və övladlarınızı qoruyun ki, xəstələnməsin çünki qarşıdan payız fəsli gəlir və bu fəslə də xəstəliklər daha çox olur. Bir yazbaşı, yaz ərəfəsində, bir də payızda doğru. xəstəliklər daha çox olur deyə qorusunlar uşaqları. Çox sağ olun, təşəkkür edirəm. Sağ olum, mən təşəkkür edirəm. Çox sağ olun dəvətiniz üçün. Çox təşəkkür edirəm. Çox təşəkkür sağ olun. Mən təşəkkür edirəm sizə. Çox sağ olun tamaşaçılar da sağ ol deyirik.